Azərbaycan-Ermənistan münasibətlərinin normallaşması prosesində diyaloq zəruridir. Bu barədə Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin mətbuat katibinin birinci müavini Vedant Patel briefing zamanı deyib. Tərəflər Cənubi Qafqaz regionunda sülhə can atdıqları üçün Vaşinqtonda növbəti danışıqları səbirsizliklə gözləyirik. Biz inanırıq ki, birbaşa diyaloq problemlərin həlli və davamlı sülhə nail olmaq üçün açardır. Gərginlik yaradan addımlar, şübhəsiz ki, indi Ermənistan və Azərbaycan arasında danışıqlar müxtəlif məkanlarda aparıldığı üçün səmərəsizdir deyə Vedant Patel bildirib. Xarici ölkə ərazisində qanunsuz silahlı birləşmələrə qoşulan Azərbaycan vətəndaşları həbs ediliblər. Dövlət Təhlükəsizlik Xidmətinin məlumatına görə, dini düşmənçilik, radikalizm və fanatizm zəminində aparılan silahlı münaqişələrdə iştirak etmək məqsədi ilə qeyri-legal yollarla Suriyanın İdlib şəhərində müxtəlif növ odlu silahlardan istifadə qaydalarına yiyələnib. Tayfatul Mansur adlı qanunsuz silahlı dəstənin tərkibində döyüşlərdə iştirak etmiş Azərbaycan vətəndaşlarından ibarət qrup üzvləri müəyyən olunub və barələrində beynəlxalq axtarış elan edilib. Əməliyyat istintaq tədbirləri ilə qeyd olunan cinayət əməllərini törətmiş 13 nəfər Azərbaycan vətəndaşı saxlanılaraq Azərbaycana gətiriliblər. Hazırda kompleks istintaq əməliyyat tədbirləri davam etdirilir. Dünya Bankı Ukraynaya 1,75 milyard dollar məbləğində yardım ayırdığını açıqlayıb. Yardım paketinə Böyük Britaniyanın zəmanəti ilə maliyyə qurumundan 500 milyon dollarlıq kredit, 1,25 milyard Amerika Birləşmiş Ştatları dolları məbləğində grant və Finlandiyadan 15 milyon dollar məbləğində grant daxildir. Kiyev onlardan pensiyaların ödənilməsi, sosial yardım proqramlarının həyata keçirilməsi və dövlət işçilərinə maaşların ödənilməsi üçün də istifadə edəcək.